Ladera Rezöt Gusar İstirahat Merkezi'nin teşkilatı desteğiyle Subaylık Sultanlığı serialı başladı. Bir tez evlenen kazanır, bir de tez yuhudan duran. Bu meseli eşiden kimi çoktur özünü o da vuran. Büyük kardeşin hele subaydır, geç biraz da döz evlenme. Sen hele buna hazır değilsen evlenme. Sultan ne oldu, tık da. O yaşamaya girmem sana, senden başka da bu katejde yaşayanlar var. Terin suyun sindiyem, tık girim çimim de. Eldirim, fikrimi dağıtma. Çıksam deli inek balasını ayaklayan kimi alacağım sana ayağımın altına. İdeye fikirleşirem de, imkan ver. Ha, ideye fikirleşirem nedir? Bu sen su ofisi yoksa kreatif deklam şirketidir. Ha, tık girim çimim de, tık çölde fikirleş de ideye bu. Ağlıma yakışı bir fikir geldi. Deyirəm ki, adyan danışım da nə olur? Deyirəm ki, mən özümü vurum xəstəliyə. Qızın atası da qızı versin mənə. Çox qəşəng fikirdir, bir dənə cazibə girim də sən. Adyan da fikrimi niyə dağıdırsan sən? Gəbil eləyə, gəbil eləyə. Mən özümü vurum xəstəliyə. Tacəddin də qızını mənə versin. İndiyə qədər belə fikir olmamışdı, ideya bombadır. Bir dənə cazibə ver. Hə. Mən də kişiyə deyim ki, son günlərimi yaşayıram, eşidirsən? Hə, son arzum da sənin qızını almaqdır. Simvolik olaraq da bir günlük, başa düşürsən? Mən öləndən sonra nə istəyirsən elə də. Hə, vso, bu qədər. Bir qəpli ideya deyil. Niyə? Hamamda su kəsildi, çimə bilmədim. Gem xaladiyyətdə 3-4-dən qazı su var, onları götürüb çimim gəlir. Bir dənə icazə ver qardaşım. Gəlir dox. Tacı qaqa, deyirəm sənin bu qızın yaxşı salxalanmış nehrə yağı kimi bir qızdır. Ona mənim kimi çörək ağacı lazımdır ki, o nehrə yağını yaxsın çörəyin üstünə, bal yağ içində yaşasın da, nə? Nətər dedim, qoqo. Görkəz müəllim. Hay can. Deyirəm, o nehrə yağı mədəbizə ağırlıq eləyər. Qarın ağrısına düşərsiz. Görkəz, sənin gözlərinə baxanda hiss olunur ki, mədən acına fit verir bir qismət çörək ye. Bu nehrə söhbətinə nahaq girdim, ey. Heç nehrənin yeri idi. Bal kimi qızdı, mən də tutmuşam nehrə. Buy, bal. Qaqa, bəlkə söhbətə xalis bal tərəfdən girim. Tacı qaqa. Hə. Sənin bu qızın var, ey. Sənin bu qızın xalis qarabaşaq balıdır. Mən də həmşəki kimi təndirdə pişən çörək ağacı. Mən qazarım gətirim, bu da bal kimi yeməklər hazırlasından, ha? Nətər dedim, qaqa, bunu nətər dedim. Görkəz baba. Baba? Baba. Deyirəm, bu bal birdən sizin təzyiqinizi qaldırar. Bir də zəhmət olmasa yaxınlaşardınız. Ha? Çox xahiş edirəm sizdən, bu balla nehrə yağını buradan götürün. Bizim Görkəz babamıza çox pis təsir edir. Bə nə gətirmişdiniz, onu? Mən sizin üçün burada aparıb gətirənəm. Mən velosipedlə dönər daşıyan ofisant deyiləm, Mən bu da Ladera istirahət mərkəzinin ofisantıyam hemen. Bu nə danışır? Nədən danışır? Xoşuna gəlmək et, başqa yerdə istirahət elə. Sənin işin deyil bu, qaqa. Sənin işin nədir bə? Burada camada əziyyət verməyə açıqında taxırsan, başına oturubsan. Yer-yer işinlə məşğul ol, Məşğul ol. Bəsidə. Nə yığışdırım? B
balla yağı. Balla yağı. Bir de bunu. Yavaş dur. Yavaş dur. Kaçma. Lişner adı mənim bir de çağırmayın. Buna bak ya. Sen o senin başını oynatacağım. Eş ne deneyim varsa. Yukarılara yazıp tutturacağım seni. Giriştireceğim. Zırramanın biri zırrama. Bu. Zəhərlədiniz mənə səhər yeməyini. Ne tarikanımızı qaraltdı ya. Deyirəm qaqa, bəlkə gedək hovuza bir et içmək. Əsəbimizi bir ataq. Neyin yəkdə? Başqa çarəsi var. Sən də ged otağına. Mən neyin edim? Oturmuşsuq dənə. Onu götür, bunu götür. Niyə mən sulu-sulu hamamdan çıxartmışsan? Nə demək istəyirsən? Deməli, sən hamam məsələn mənim evlənmək məsələmdən daha vacibdir, hə? Mənlə evlənəndən sonra istəyirsən kürü tökülmüş balıq kimi nə qədər istəyirsən suda qal. Sözümü denəni, ədi evdən sulu-sulu döyüb qoban arvatları oxşuyam, sinəmdən ayıbdır. Mən inanıram ki, İldır, sən bugün nəhayət ki, mənlə evlənmək qərarına gəldin. Yoxsa ilan dərisindən çıxan kimi mən də sənin həyatından çıxıb gedəcəm. Ay bəsdir. Mən də istəyirəm də koala ağaçdan yapışan kimi səndən yapışım əl çəkməyim. Amma bacım deyir ki, böyük qardaşın evlənməmiş, sən evlənə bilməzsən. O paltarlara güvə salan kəpənək bacımın ucbatından biz evlənə bilməyəcəyik, bildin? Bəsdir də. Biz niyə özümüzü heyvanlara, kəpənəklərə, həşəratlara oxşadırıq? Adam kimi söhbət eləyə bilmirik. Kəpənək demişkən, kəpənəyin nə qədər ömrü olur? Hanım. Bir gün. Nədir ki? Onda sən bir gün vaxtın var, İldır. Əgər mənlə evlənməsən, ağzıma gələn bir nömrəyi yığıb deyəcəm ki, üzr istəyirəm, səhv düşmüşəm. Nə olar, mənim içi gəlin də. Ay bəsdi, yaxşı, ay bəsdi. Ay bəsdi, mən də istəyirəm sən alımı, mən də istəyirəm ki, biz evlənək. Amma qardaşımın kəpənək kimi bir gün ömrü qalıb. Amma sənə söz verirəm ki, o başını yerə qoyan kimi gəlib sən alacaq. İndi icazə və gedim hamam prosedurumu axırına çatdırım. Yaxşı, get. Kimdir? Mənəm, kim olacaq bacın? Bacı, salam. Sənə pis xəbərim var. Sultan, əgər mən pulumu oğratdırmışsınızsa, itirmişsinizsə, ya da qumarda uduzmuşsunuzsa, əgər bu üç variantdan biridirsə, indidən get özü və öldür. Yox, o üç variantdan heç biri deyil. Sonuncu, mən ölümcül xəstəliyə tutulmuşam. Son günlərimi yaşayıram. Sultan, hər ölürəm deyən ölmür axı. Yadından çıxıb o bizim qonşumuz Xıdır dayı. Bir ayın içində iki dəfə öldürüldü. Yadımdadır. Yadımdadır. Yazıq oğlanları palatka söküb yığmaqdan bezmişdilər. Axırda da palatkanı 3 aylıq arendaya götürdülər. Yadımdadır. Divardan kişinin şəkli asmışdılar. Altdan da yazmışdılar bir şey qalmayıb. Yaxşıdır, görüm indi dərdi nədir sən? Bu ilin fevralı 28-dəndir, yoxsa 29-dan. Mən bilən 28-dən. Ayda, bir gün qalıb. Bir gün qalıb. Mən elə bildim ki, gün qalıb ölməyimə. Sənin qardaşın ahkam gedəcək. Qardaşın ahkam öləcək. Arzusu yerdə getməyəcək. Sultan, baban olma ölmədə. Bakın, düşmaqmadı. Yox, heç də olmayıb. Sultan, nə istəyirsən bacın sənin üçün hazırlasın? İstəyirsən gedim sənin üçün qarpız, pendir bir dənə cük quşalım, atam ölməmişdən qabaq necə vurmuşdu, sən də vur, sonra öl. Ya, almağını istəyirsən ged alayım, amma mənə
Hacettin'in kızına. Meri meri bum. Nile nile ambar par çand jab aaye pyar barsaye humko tarsaye aisa koi saathi ho aisa koi premi ho pyaas dil ki bujha jaye. Deyirəm, bəlkə bunu suya itəliyim, boğulsun, ölsün. Hamıya da deyim ki, mənlə dirəşdi ki, bəs mən 7 il sport şkoluya üzgüçülüyə getmişəm. Suyun altında nəfəsini bir saat saxlaya bilirəm. Tacı, qaqa. Hə? Soruşma qayb olmasın, üzə bilirsənmi? Yox, uşaq vaxtı anam şirəli su vedrəsini o qədər başıma döydü ki, sudan qorxdum. Vedran şirəsi döküldü, mənim başım ağırmadı. İrəm qaqa, yaxşı ki o vaxt səni dədən maşının danqıratı ilə vurmuyor. İndi başın sürməyə də qorxurdum. Tut əlimdən görüm. Qorxma, ürəkli ol. Soyuqdur. Soyuqdur. Xilas etdilər də yox deyə burada. Əli ver mağada. Buna bax, əlim də çatmır. Son bir arzun varsa belə yerinə yetirmə. Əli ver. Bu ya? Ənağar əcivə. Görkəs, bəy-bəyəm suda dayanıb çıx. Mən də bayaqdan elə billə boğuluram. Su dayazıymış ki, burada. Allah səndən razı olsun. Bəs mən səni ona görə etələdim də, nə qaqa? Dost dostu hansı gün də gərəkdi? Əl gümür, əmi! Deyirəm, kaş o vaxt maman səni şirəli su vedrəsinə yox ey, davan daşı ilə döyəydi. İndi bu dəqiqə sən də ma divardan şəkildən baxardın, tacı. Tut əlimdən görüm. Ay bacı, bəsdir. Ay bacı, bəsdir, ağac sulamır səni. Üçüncü stəkanda üstümə su vurursan, ay Allah. Ay Sultan! Hər halda üzü sola gedəsən bu dünyadan deyə vurmuram, de üzümə gələsən deyə vururam. Vay qardaşım! Bu dünyadan subay gedən qardaşım! Belə yaxşıdır. Bacım! Qapının üstünə qırmızı lent bağla. Sənə belə yaxşıdır. Evdə gözgünənin üstünə ax sər, bacım! Olmadı, divanı götür, yerə döşək sal, gələn onu ağlasın, bacım. Qardaşım, axı sən bu dünyadan niyə belə tez gedirsən? Fələk səni niyə tez aparır, qardaşım? Elə biraz çox oldu, mayonezini bol elədin. Biraz yavaş elə gələn başa tutursan. Yoxsa şübhələnəcək başa tutursan. Tüklərim biz o elə biləm, doğruda mənə bastırırsınız. Yaxşı, adı üstümlə boğulsun. Bacım! Qardaşım! Ay bacı! Məni al yanaqlı, qönçə dodaqlı yarıma çatdır. Onsuz bu fani dünya mənə dar gəlir. Sultan, sənə tamaşa oynanmırsan axı. Adam kimi danış. Ya fikirləşib görürüm. Dur. Biraz da döz. Çatırıq sultan. Qoy məni yerə, ölürəm. Çatırıq, döz qardaşım, döz. Sudanlar balasını belində daşıyan kimi hara aparırsan məni? Qoy deyirəm, qoy da. Şefa. Aycan. İldiram, mənə söz verin ki, yetəri axtaracaqsınız. Ona deyin ki, mən onu
Ben onu seviyorum. Sultan! Ne oldu burada? Kardeşim ölümcül hastaydı. Ne ölümcül? Bir günü kalır. Yeter! Ben gelip senin atonuna bir günlük de olsa seni isteyeceğim. Eğer senin aton seni benim kardeşime vermezse, ben gidip başka kız tapacağım kardeşime. Ne diyeceğim yani başka kız? Sultan ne olur bakı can ver. Ay bacı. Ay can bacı. Ay bacı. Bacı diyen dilime kurban olarım. Son arzularımdan birini getir. De. Betkin. Gitme ne? Gitme ne? Dombalan yığı getir. Ne getirin? Dombalan yığ getir. Yer alması da kefa. Sultan, ben sana demiştim ki insan ölmemişten kabak mütlak nesil değil. Sen bana ne demiştin? Yadımda değil, ne demiştim? Yaxşı. Gedim görmedim. Sultan! Sultan! Ne diyeyim, sen öleceksin indi. Sonra adam da beni koca kaftara vereceği yere. O da bilgiyle ölecek. Var dövleti kalacağım ben de cavan oğlan. Tamam zırayacağım özümü. Ay sen ne danışırsan? Ne hoşuma gelen danıştın? Sana 100 defa demişim ki uygunluğun setkasından geçirin onu sonra deydi. Herden bir imkan olanda bir uygunluğun setkasını temizler yine deşikler tutulup diyeceksin. Aa. Sen de söylüyorsun. Dur görme ya. Gel. Plandı yalanlar eriydi. Plandı diyorum. Tacı gaga. Deyirəm görürsən. Dost belə olar ya gaga. Özümü deyirəm iyi. Vah. Mənim sayəmdə sudan qorxunda belə git. Gaga deyirəm başqa nə qorxun var? Ha, var. Denən, qaqam ölməyib, hamısını aradan götürəcək. Var, var, var. Uşaq vaxtı da günəşin sönməyindən qorxurdum. Günəşin? Hmm. Sonra internetdə oxudum ki, günəş 80 milyon ildən sonra təmiz sönəcək. Qaqa, soruşma qayb olmaz. Sən dirəşib o boyda yaşamaq istəyirsən. Baxaqdır. Amma 5-10 il ömrün qalıbsa, günəşin başını buraq geçsin. Bekara söhbət. Görkəz. Bayaqdan mənim qorxularımı sual eləyirsən. Sən özün nədən qorxursan? Mən elə bir şeydən qorxmuram, qaqa. Bircə dənə pis xasiyyətim var. Hə? Əbir meyvə var. Onun adı yanımda çəkiləndə qız oluram. Belə tühlü meyvə deyil. Şafda. Uy, qaqa, qadan alaram, onun adını yanımda çəkmə. Doğrudur. Hə, adını çəkmə, boşuna durun. Şafdalı. Şaftalı! Adını çekmedin ha, adını çekmedin ha! Şaftalı! adını çekmedin onu benim yanımda! Şaftalı deme! Uy, çaktım özümde dedim gel ya! Otur, gel otur, gel! Başına dönün balalarına! Gel otur, gel otur, benim sende ne işim var? Gel. Zehir elemeden bir istekan çayını! Şaftalı! Uuu! Demeden ha, onun adını çekmedin ha! Ata! Ne yaxşı? Haberim var, sultan ölür! Kim? Hansı sultan? Sultan Süleyman? Evet, o çoktan ölür. Yok, yine Sultan Süleyman. Sultan da. Sultan Mehmet'i de. Abal o da çoktan öldü. onu demirəm ayata. Zarbat eləmə xahiş edirəm. 2 il tarix kursuna gedəsən. Bir ətək pul tökəsən. Tarixdə ne işin? Məlbimi zəif olubdur. Ne bilmiyim? Ata zarafası. Ne olur be? Ben sevən sultan var, o ölür. Kepr 30 manat yazdıram yasına. Qaqa 30 manat. 50 manat da benim adımdan yazdırarsan. Ata. Apalıp bir imkan ver, çayımızı çek. Ölür axı. Eşi ölüm, aparıp bastıracaklarım. Biz de kalıp onu bastırma. Gel de ne olur gel. Gel. Sen çok inandırıcı oynuyorsan ha. Ben deli olmuştum. Sen öyle çok oynay Allah. Mehdi'den korkuram ama öyle şeyle eleme gider. Çok derine gitme. Öyle yalandan öyle bir kukla başlat diye kopup böyle. Yalandan ağla. Çok ağlama. Oh. Kimse gel, uzun kimse gel. Yıldır. Ay Yıldır. Bu ne diyeceğim sen? Kardeşin önünde toyumuz olacak. İndiden hazırlaşmışam. Öyle. Şimdi bir de kim diye? Kara paltar soyunup kırmızı giyen. İle hazır gelmişim devlene. Bir yazık ölmür de hele. Ne diyen ölmür? Yaxşı, insan ölene sonra neçin de geç soyuyor? Ne bileyim böyle öz koduna kalsa 30 dakika ama bu da dağ yeri de. Yavgın ki burada bir 10-15 dakika soyuyor. Onda kardeşin ölenden sonra ben senden soymamış 20 dakika vaktim var.
Kefa, kefa, gel, gel, gel. Ay Sultan! Ay Sultan! Sultan! Dombalan da mı bilmedim, al çeleni, sakız almışam çeni yersen. Yok yok, yakşıdı, yakşıdı, yakşıdı. Sultan! Biz de neyi fikirleştim gelende bayağı? Bu yeteri sen bir günlüğü alıp niye bedbaht edilirsen axı? Buna bak ey! Elə bir qəsdən dirəşib ki, qızı mənə almasın. Kifayəti buralardan azdırmasan bu işim əngəl olacaq. Canım bacım. Can! Mənim bir arzum da vardı. De, ben qurban olum, de. Arzu edirdim ki, ölməmişdən qabaq dəniz səsi eşit. Getmə lə, dəniz qırağından balıq qulağı tap gətir. Məzələnirsən mənlə, Sultan? Ay Sultan, sən də bütün arzularımı bir yerə yığdın əndə mənə. Mən də ora bura gedib gələm, axı ayaqlarım axırda varikoz olacaq. Bir də sən bütün bu arzularımı sağlam olanda niyə həyata keçirmirdin ki? Çatdıra bilmədim. Sən niyə iki dəqiqədən bir bunu hasa dönməyəsən? Hə, ayağımıza dolaşmasın da, qulağımız davamlı olsun. Ay da bir qulaq asda nə deyirəm də? Deyirəm ki, Sultan əməlli başda ölüb. Cəhənnəm öz! Nəyimdə hə? Nəyimiz o bizim? Nəyimizdir? Sən heç nəyində, amma mənim əziz adamım da axı. Adam sevdiyi adama görə ölür. Nənəş, qərbi adamsan ey. Gedir qoy geçsin də nə? Niyə mayın olursan? Laf belə tələsi itsə, bir dənə taksi zakac eləyək, taksi ilə yola salaq. Nətər dedim qaqa. Bax, misal üçün Fərhad şirinə görə dağları yarıb. Dincəl! Dincəli mi o ya, tamam. Bax, Məcnun da Leyliyə görə dəli olub düzlərə düşüb. Susdur o. Ay, susun mi? Amma bax, Romeo. Cülyet də Romeo görə zəhərçib özünü öldürüb. Kəs də ha? Kəsim ey ata, amma mənə də vadar eləyirsən axı danışmağa. Tacı qaqa, sən bu qızı gör nəyə vadar eləyirsən ey? Vadar eləyirsən ki, gedib belə romantik kitablar oxusun. Görkəz müəllim. Ay can. Arada siz də kitab oxusaydı daha yaxşı olardı. Nənəş, sənin qadan alaram. Mən kitabxanada böyümüş adamam ey. Vah. O vaxt kənddə evimiz yox idi deyə kitabxanada qalırdım. Polkaların arasında o qədər qalın kitabları başımın altına qoyub yatmışam ki. Görkəz baba. Yenə dedi ya baba. Telefonunuzda belə SMS oxuya bilmirsiniz. O ki qaldı kitab oxuyasınız. Dim. Sus. Mumla. Mumlayım ya hayatı. Nə olur, nə olur gedəksən də bir baş çək də ona. Bəlkə ağrımcı sözlərini deyəcək. Nə olur mənim xatirimə gəl get baş çək də. Ay Sultan, əgər yetən atası razı olsa, yetər gələcək də. Sən də evlənməyə və görə uzan da, bir dəqiqə döz də. Yaxşı da döz, döz. Öl, öl, hə, öldüm, hə. Yıldır! Hə? Bura gəl. Deyə gəldi. Bu sinəni hələ heç kim belə çağırmıyor və beynimi çoğur. Tez ol, bura gəl! Get, qaqaş, get, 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 gör nə deyir. Eşdirəm. İldir, birdən o kişi öz qızını sənə qardaşıma verməz. Sən də qardaşın dirəşib ölməz, bizimlə nişanımız alınmaz. Bax, mənə fərq eləmir, sənə qardaşın bugün ölməlidir. Ölmür də, mən neyiniyim? Yaralı atdı ki, bunu gülləliyim. Mumudur ki, suda boğum. Yoxsa cəllat çağırın, boynunu vursun. Hə? Elə oldu? Yaxşı. Bax, hazır qırmızı giyinmişəm. Mən gedirəm. Qabağıma kim çıxsa, ərə gedəcəm. Alo, qardaş, salam. Bu, Ladeyda İstirahat Mərkəzi mühafizəsidir.
Qardaş, sən zanın, indi o da qırmızı paltarda bir qız gələcək, oradan keçəcək də. Sən bax, gör, yolda zadda iki xeylağı varsa, onun çəkdə nə olar? Bu qızın beyni çönübə, yəni qanqarasılıq olmasın da, xahiş eləm, hörmətindən çıxacam. Yaxşı, yaxşı, qardaş, yaxşı. Sağ ol. Mən neyniyim, mən neyniyim. Sultanınızdan gəlirəm. Tacı qaqa, onu niyə elə orada uzadıblar? Əmür dəşir gəlib uşi. Məni qınamıyor, elə bil onu orada yuyurlar. Deyirəm bu sultan nə sırtıq adamdır, nə öləndən ölür, nə qalandan qalır. Molla gəlmiş ölüydü onu, cəmaatı nəyə rast oda salırdı bu. Mollanın jurnalında hələ mənim adım yoxdur, hələ mənim adımın baş hərfinə, gü hərfinə gəlib çatmayıb molla. Yoxa! Elə bir G hərfi S hərfindən əvvəl gəlir axı. Onu düz deyirsən, G hərfi S hərfindən qabaqdır. Amma nənəş, baxma ki bu görkədin ili köhnədir. Arvadı olmayıb denən çapılmayıb. Dayanın da! Bax, hər eləmə, dara qaydım. Qayıt amma nə olur, halallar sonra qayıt da. Taho! Tacəddin mənim, xoş gəlmişsiniz, nə yaxşı gəlmişsiniz. Gəldik ki, iki-ikiyə domino oynayaq. Dur, oynayaq da. Gidə mən, mollanın yanında oturub ağzına gələn danışan adamlar kimi. Dedi, ölürsən, mən də gəldim. Tacəddin mənim, xoş gəlmişsiniz. Bilirsiniz, mən son günlərimi yaşayıram. Və cəmi bir arzum var. Bir günlük də olsa, sizin qızınızla evlənmək. Yox! Gözümün ağa qarası bircə qızımı, 1% zaryatqası qalan yoldan ötən oğlana ərə verəcəm. Qəşək. Ay qardaş. Ay qardaş, götür qoy bunu qulağın dibinə. Balıq qulağıdır, min əziyyətlə tapmışam. Balıq qulağı vaxtı idi. Ay Allah. Başqa arzum bəs. Çox sağ ol, ay bacı. Sən ki mənim ən böyük arzularımı yerinə yetirib dombalanla balıq qulağını tapıb gətirdin. İndi xırda bir arzum qalıb. O da Tacəddin müəllimin qızı yetərə almaq. Yadıma rəhmətli atam düşdü. Ona da balıq qulağı qiyas deyirdilər. Yaxşı, ailənin sirrlərini açma burada qaqa. Rəhmətli qulağının biri yox idi. O da balıqçı adamdı, bir dələ balıq qulağı tapıb qoşdamışdı qulağının yerinə ki, heç kim bilməsin. Onu bilmirdim qaqa. Rəhmətli öləndə də üstünə bir zil balıq qulağı deydi. Allah rəhmət eləsin, o tək qulaq gözəl atanıza. O gözəl kişiydi, mən inanıram ki, o kişidir ruhu, mənə kömək olacaq. Qızınızı mənə verirsiniz? Yox! Qəşək. Ata, bir sən nə var? Mən sultana ərə verməsən, özümə qəst eləyəcəm. Nənəş, onu eləmə. Ay qız, sən nə danışırsan? O nə deməkdir? Neyniyim? Mən vadar eləyirsən buna. Özümü öldürəcəm. Bir də ged yanım, bir də ged yanım. Tacəddin müəllim, ona qalsa bizim sizin qızınızdan ötürü üç ürəyimiz getmir. Yəni, biz sizin qızınızdan ötürü ölmürük. Sən bir də ged yan. Bir də yan da, qoy görək nə deyil. Amma mənim qardaşım ölür deyə, onun son arzusudur. Başqa nə yiyə bilərsiniz? Bir günlük, bax, heç olmasa bir günlük məni sultana ərə verməsən, öldürəcəm özümü. Ay qız, niyə başa düşmürsən ki, bu sultan yalandan eləyir hamısını. Ay sağol, yalandan eləyir, artistik eləyir. Tapdım, bir şərtim var. Aha. Həkim çağırırıq, bunu check-up eləyir. Əgər doğrudan da ölürsə, mən bir günlük qızımı verirəm sultana. Ay sağ ol qəşək, həkimi də mən çağırıram. Təsdiqləsin, görək həqiqətən də bunun bir günlük ömrü qalıb, yoxsa artistik eləyir burada. Qardaş, bir az tez keçdi, nə gözümü döysən? Görsən qızın beyni çöyüb, tez ol da. Buna bax, qabağıma bilinci mən çıxdım bəsdir. Ayda, nə yaxşı. Sənə təzədən vuruldum, İldır. Yadındadır ilk görüşümüz. Qardaşın nə oldu, öldü? Yaxşı da bəsdir, cəmaat baxır, yaxşı. Mənim qardaşımın ölməyini niyə istəyirsən ki sən? Mən niyə qardaş dərdi çəkməliyəm evlənməyə görə?
Halva yemək istəyirəm, Dildur. Halva! Halvaya görə deyirsən, sən narahat olma da. Mən səni yaxşı bir yas yeri tapacağım, aparacağım ora. Düz özlə otuzduracağım mollanın yanında. Nə qədər istəsən, aş da ye, halva da ye. Amma məndən küsmədən nə olar, ay bəsdir. Yaxşı, Dildur. Mən səndən barışıram. Amma bax, ha, bayaq sənə dedim. Qardaşın öləndən sonra ölü soyumamış, biz evlənirik. Yoxsa bax, mən dedim də sənə, mən gedirəm indi. Hədə bilirəm də, sən gedirsən qabağa benzə çıxan oğlanla da nişanlanacaqsan. Yox. Hədə gedirsən ki, taksiyə otursan, taksi şoförünü görəsən, xoşun gələn nişanlanasan. Yox da. Hə, onda gedirsən ki, şəkilini səkim İnstagrama qoyasan, birinci kim like versə, onunla da evlənəsən. Ayıldır. Bu kəndirdə söz mü deyir? Yaxşı de, görürüm. Gedirəm otağa dincəlmək, yorulmuşam. Elə paşlı mən deyən söhbətdir, imkan versən ki, sözümü deyim. Qədibə deyib bunlar da. Nəfəs al. Dondu, dondum ha. Evinin nəsi yoxdur. Bir də nəfəs al. Öskürmə. Öskürmədim mi? Bu ya mənəm. Çox soyuqdur otağınız. Əlini ver görmə bura. Sən də iş nə yox da bala. Həmin əlinə çağırmısan. Lütbədənini göstərməyə. Yox, ey həkim. İşdirsən. Mən bir dənə qızla evlənmək istəyirəm, o kişinin qızı ilə. Hansını? O da bəyəkinin, axsaq kişinin qızı ilə. O da mənə vermir də qızı. Ala bunu qoy cibə, çıx bayırda denən ki, bir günü qalıb öləcək. Başıva dönüm, yaxşı. İstəyirsən səni toyumuza da çağırın. Gəlib Love Store-da çəkilərsən, Love Store-un altında da yazaram ki, mənim klaskarım. Ay qardaş, ay qol. 20 mat nə də? 20 madı mən patolog deyərəm, sən söz yox. Bir dənə yüngül var ki. Ola, ola, yaxşı, ola bunda. Bu nədir, hə? 20 mad, 40 madı mən patolog deyərəm, sənin böyrəyində daş var. Oy, öldüm. Ola. Hə, o nədir, 50 mad uzatma mənə. Mən səni 200 maddan aşağı öldürəndə öləm. Hə, yaxşı. Hə, bir dənə ailə, hə? Yo, 250 mad. Hə, deyən görüm ya həkim, mən özüm sənə görə biraz narahat oldum. Nə bilim, yaman soyuqda evdə onu bölürəm. İki gündür bab eləyəm qızdırmağın içində. Mınama. Mənim ya çöpüm var, ya köpəyəm düşüb. Papağın da elə bir təhər deyiləsin, nə papağıdır o? Ay, mənim babam gestapoda işləyib, oradan qalır. Yaxşı, yazıq həkim özünə gündədir. Bəs niyə axsıyırsan, ay həkim, kömək eləyim? Ay, oy, üstündə canına sağlıq. Sınıqçaya getmişəm, ayağım qırılıb deyəsən. Bu yazıqın özünə həkim lazımdır. İşçisən mənə. Həkim çıxıb desə ki, bu ölmür, onda biz nəyəcəyik? Onu fikirləşmək lazımdır. Nə bilmək? Tacı qaqa, deyirəm bu sultandan, saat çətin kürəkən olar. Başını bırax, boş da geçsin. Nə oldu? Bu yazıq ölür ki, bu ölümünə bir gün qalıb. Qız, nə oldu? Gəl də, day. Güclən özümə yaxşı paltar tapmışam. Deyən, gəlirəm, tapdım, hə. Sağ əlim mənim başıma, ay yetər. Bəlkə bu toy mənə də düşdü, İldırla evləndim. Ay, qız, çək də sağ əlvi başıma. İnşallah. Elə şeylərə inanmayə. Mən bir dəfə toyda idim, gül atmışdılar. Tutdum gülü. Sultan da bizə elçiliyə gəlməli idi. Su çiçəyi çıxartdım. Ondan sonra da Novruz bayramında. Üzük falvarı, ona oyunla ona baxırdım. 55 dəfə dınqıldatdı. Getdim Sultanla dalaşdım ki, əgər sənin mənimlə 55 yaşında evlənmək fikrin varsa, indidən dedən işimi bilim. Bunu taxa, yoxsa bunu taxa?
Nə bilim hansını istəyirsən taxaq. İldir amma elə şey eləməz. Hər dəfə bizim aramızı onun o Rajok oxşayan bacısı vurur. Rajok? Rajok? Yetər qulaq as. Bax, toy günü elə eləyirsən ki, buketi mən tuturam. Görüm ondan sonra İldırımın bacısı mənə nə deyir. Yaxşı? Yaxşı. Hanı sən buketin? Hədi. Ay, nə qəşən yaraşdı sənə. Gəl bunu da çəkin başımın üstünə. Hoppa! Əsir gəlin oldum. Nə olur? Ölürsən, neysən? Eşidirsiniz? Toyu da çox uzatmaq olmaz. Sabah səhər yeməyində yola verə getsin. Niyə ay bacı? Çünki Sultan, mənim indiyənə kimi böyük bir arzum var idi. Qardaşlarımın toyunda, qardaşımın qaynanası ilə gəlinimə acıq verə-verə oynayım. Sağ olun, onu da ürəyimdə qoyuruz. Eybi yox da, İldırımın toyunda nə istəyirsən, eləyərsən. Əşi, mənə fərqi yoxdur. Mən deyəni kimi bir şey istəmişəm. Sizi evləndirim, özümə qəşəm bir dənə balaca ev alım. Bir dənə də özümə oğlan tapam, hansı ki məni var dövlətimə puluma görə yox, gözəlliyimə görə yox. İç dünyama görə sevəcək. Onunla da bir ailə həyatı var. Bacı, mən ölməmişəm ki. Qoy hələ bir qardaşım ölsün. Ondan sonra israfçılıq eləyib sənə bir dənə toy eləyəcəm ki. Gələnlər hamısı deyəcək ki, bu qədər israfa nə ehtiyac var idi? Arvadın dəli onu deyir. Deyə cəmaatın bacılarının qardaşı. Bacıların dalında dağ kimi dur. Mənimkilərə bax, sən mənim canım. Yetişmiş xurma oxşuyurlar, qurt quş yiyir. Seçdiyi qızlardan görürəm də. Yaxşı da, bacı da. Bəsdə elə qız deyil axı. Sən vapşı sus. Ne oxşuyur o qız? Burnu böyük, ayaqları əyri. Özü də balacıyı ne oxşuyur? Hər dəfə onu görəndə saçlarım biz-biz durur. Gedib mütləq kuklatka eləməli oluram. Yaxşı da, bacı. Mən onu sevirəm axı da. Sevirəm. Düz deyirləri, sevginin gözü kör olurmuş. Hamısı bacı öz kimi gözül olmayacaq ki. Nəysə, siz gedin, mən də hazırlaşıb gəlirəm. Necə gözəl görsənirəm mən. Heç belə bəy görmüşdü. Deyirəm, heç sən də ölənə oxşamırsan, ha, Sultan. Çox bayram. Ən gözəl biclik elə düzlüyün özüdür. Sultan, sən düzgün adam deyilsən. Mən qızımı sənə ərə vermirəm. Tacəddüm əlin, başa düşmədim, bu nə deməkdir? Ladera Rezort Qusar İstirahət Mərkəzinin təşkilatı dəstəyi ilə Subaylıq Sultanlıqdır serialı reklamlardan sonra davam edəcək. Ladera Rezort Qusar İstirahət Mərkəzinin təşkilatı dəstəyi ilə Subaylıq Sultanlıqdır serialı reklamlardan sonra davam edir. Ay bala, bu gül qabları niyə gətirib düzmürsünüz? Ay afsan, birazdan toy başlayacaq, hələ heç nə hazır deyil. Tacı qaqa, ağlıma bir fikir gəlib. Deyirəm icazə ver, araqdan xortladım, oğlum lül qəmbər. Bəyi salım təpiyimin altına, çığlayım onu, çiliyim. Tələsmə, tələsmə. Onun da zamanı gəlib çatacaq. Mənim qızım tanımır sultanı. Başa düşmür dənə qaqa. Pilisos kimi var dövlətini sovuracaq. Düz deyirsən qaqa, bu qızı alan kimi gecəsi ilə sənin başını yumurtlamayan toyuq kimi başını kəsəcək, sonra da var dövlətinə sahib olacaq. Əl ona baxarıq. Aa, nə olub, nə olub, niyə pis olmuşsan? Mən evdən çıxıb gedirəm ona görə. Yox da, yox. Yaxşı evlənirəm ona görə kövrəlmişsən. Yox da, Sultan. Nə olub biz? Biz qardaşıq, doğma qardaş. Bizim damarımızdan eyni qan axar. Hə? Həkim gəldi, dedi ki, sən öləcəksən. Mən də fikirləşəm, kim yas saxlayacaq. Nə ölmək, xəstəsən sən. Bu planı bir yerdə qurmamışıq. Sən bu yas temasına çox girmisən, elə bil. Və həkim gəldi, dedi, sən öləcəksən axı. Yox, öz aramızdır. Mən özüm ona pul vermişəm ki, həkim çıxsın, getsin tacətinə, desin ki, güya mən ölürəm, o da qızı mənə versin. Ondan sonra məsələ asantlaşır, Başa düşdün, o oyundur da, özüm vurmuşam. Doğrudan deyirsən, mən də az qala pis olmuşdum ki, bir də gedim, bir də icazə alım, deyim, yasa gəlim, gəlməyim, nə bilmi. Bunu deyiləndə, bayaqdan. Qardaşım evlənir, Yaxşı, yaxşı, gəldilər.
Mənə ata əvəzi olan Tacəddin ata. Buyur o, qönçə dodaqlarınla qızın xeyir duasını ver, bu məsələnin başını bağlayaq. Mən istəyirəm xeyir dua verməmişdən qabaq, ilk badələrimizi bu həyatda düzgün olan insanların sağlığına qaldıraq. Ən gözəl biclik elə düzlüyün özüdür. Sultan, sən düzgün adam deyilsən. Mən qızımı sənə ərə vermirəm. Tacəddin əlin başa düşmədi, bu nə deməkdir? Ah, ölürəm. Ah. Ayda, Yıldır! İndi biz iki piçeni arasındakı krem kimi qaldı ortada, elə? İndi bizim evlənməyimiz qaldı, elə? Diyan da, sən də bir dəqiqədə. Görmüsən Tacəddin sifətdən mıt kişi oxşuyur? Bəlkə dedi zarafatla deyirəm, bir axıla kim desin də sözünü. Ata, nə olur axı burada, nə baş verir? Bəyən burada sultan kimi düz adam var? Hə, bir sultan düzdü, bir də mənim ayağımın altı. Ona görə də o vaxt məni əskərliyə aparmadılar. Tacəddin mənim, nə məsələdir? Deyin, bir biz də bilək. Sənin tapdığın həkim mənim adamım idi. Oxu. O da mənə dedi ki, sultan özü bu planı qırıb ki, qızımla evlənsin. Hayat onunla görəyə. Sən ona pul vermisən, yalandan desin ki, xəstəsən. Həkim də Hipokrata sədaqətdandı ki, o pulu gətirib mənə verdi. Dedi ki, götürə bilmərəm. Ala bu pulu, gəlib toyda yazılarsın. Nə toy? Səninlə qızımın toyu. Vuy! Mən ona ərək getməyəcəm. Sən elə gəlir. Mən qızımı Görkəzə ərə vermək üçün qərar aldım. Oxay, nə qəşək dedin hə onu qaqa. Xoşuma gəldi sən öl. Yıldır, sənin bu qardaşın nə ölən kim ölür, nə də sağ qalır, iyi. Yaxşı, bəsdir. Bəsdir. Əl çək məndən. Sənin gələcək həyat yoldaşın. Mən ona ərə getmək istəmirəm. Mən səni kimə ərə versəm, ona dərə gedəcəksən. Səni qaçırdacam. Dəlisən sən. Əgər 45 dəqiqə gəlib məni almasan, bibim oğluna gedəcəm. Bir dəqiqə deyəm, bibi oğlu nədir? Da xalam oğlanları qutardı, indi keçmişəm bibim oğlanlarına. Qapıdan girək ikimiz də, qızı götürək qaçırdaq, çıxıb gedək işimizin yüzümüzün bağlıqda. Tacəddin müəllimdir, Tacəddin müəllimdir. Ladera Rezot Qusar İstirahət Mərkəzinin təşkilatı dəstəyi ilə Subaylıq Sultanlıqdır serialı bitdi.